Anamla New York'u birlikte keşfedirik Part 2. Chelsea marketten sonra yolumuzu New York'un en güzel mənzərə nöqtələrindən birinə Pier 57'a saldıq. Bura Hudson River sahilində yerləşən həm şəhər görüntüsü, həm də dinc atmosferi ilə seçilən xüsusi yerlərdən biridir. Bura əvvəllər tarixi bir liman idi. Daha sonra yenidən bərpa olunaraq insanların gəlib istirahət etdiyi, yemək yediyi və New York'un mənzərəsindən zövq aldığı müasir bir məkana çevrildi. Anama baxanda isə düşündüm ki, bəzən insanlara böyük hədiyyələr lazım deyil. Sadəcə yeni bir yer göstərmək, birlikdə vaxt keçirmək ən gözəl xatirəyə çevrilir. İçəri daxil olanda isə tam fərqli bir atmosferlə qarşılaşırsan. Ən çox xoşuma gələn tərəflərdən biri isə bu yerin həm şəhərin enerjisini, həm də sakit bir istirahət hissəsini birləşdirməsidir. İnsanlar burada dostları ilə vaxt keçirir, yemək yeyir və sadəcə mənzərədən zövq alır. Gəzməkdən sonra təbii ki, yemək vaxtı gəldi. Burada Essex Pearl'dan bir neçə fərqli yemək sınadıq. Bu məkan dəniz məhsulları, təzə məhsulları və fərqli menyusu ilə tanınır. Yemək üçün isə 2 fərqli seçim etdik. Mən shrimp patty burger sınadım, anam isə chicken rice bowl seçdi. Hər ikisini birlikdə sınadıq və ümumi qiyməti isə $38 oldu. Bu arada görüntülərə görə göz haqqınızı halal edin. Çünki yeməklər gələn kimi biraz özümüzü saxlaya bilmədik, həm də çox acı idik. Bir sözlə, yeməklər möhtəşəm idi. Gözlədiyimdən də yaxşı çıxdı. Həqiqətən əfsanə bir dadı var idi. Bəs bilirdiniz ki, Pier 57'nin damında nəhəng bir park yaradılıb və bu New York'un ən böyük açıq ictimai dam parklarından biridir? Ən maraqlısı da odur ki, siz burada dayananda əslində keçmişdə işləy bir liman olan tarixi bir strukturun üzərində dayanırsınız. Əgər maşınla gəlirsinizsə, parking qiymətlərinə də diqqət edin. New York'da görməyimi və sizin üçün çəkib paylaşmağımı istədiyiniz bir yer varsa, mütləq şərhlərdə yazın. Amma günümüz hələ bitməmişdi. Qarşıda bizi New York'un ən fərqli yerlərindən biri gözləyirdi. Sizcə hara gedirik? Cavabı isə Part 3'dədir. Bizi izləmədə qalın.